Jirinovski'nin vəziyyəti pisləşib. Jirinovski belə demək olar. Ölüm ayağında, ölümlə əlləşir. Moskvanın mərkəzi klinik xəstəxanasına COVID-19 diaqnozu ilə yerləşdirilən Rusiya Liberal Demokrat Partiyasının lideri Vladimir Jirinovski'nin vəziyyəti daha da pisləşib. Bu barədə Ura.ru özünün Telegram kanalında öz mənbələrinə istinadən yazıb bildirir ki, siyasetçi artık öz yaxın qohumlarını belə tanımır, vəziyyət ağırdır və həkimlər yaxşılığa doğru heç bir proqnoz vermirlər. Fevralın 9-da Jirinovski koronavirus fonunda inkişaf etməyə başlayan iki tərəfli pneumoniya ilə xəstəxanaya yerləşdirilib. Ağciyərlərin zədələnmə səviyyəsi bir tərəfdən 30%, digər tərəfdən isə 50% idi. Siyasetçini süni nəfəs aparatına qoşublar, lakin vəziyyət progressivləşən şəkərli diabet səbəbindən ağırlaşmağa davam edir. Nə demişdik? Jirinovski ölməsin. Türk dünyası qurulacaq, Zəngəzur dəhlizi açılacaq, Bakıdan birbaşa maşınlarımıza oturub İstanbula gedəcək, biletlərin qiyməti Cahangir Əsgərov gedəcək, biletlərin qiyməti enəcək, biz İstanbula buradan 30-40 manata təyyarə ilə uça biləcəyik. Biz Türk Dövlətləri Təşkilatını quracaq, Turan quracaq, Türk dilində danışacaq, Rusiyanın tərkibindəki Tatarıstan, Başqurdustan azad olacaq, Udmurtuya, Xakasiya, Şor Türkləri azad olacaq. Jirinovski o günləri görməlidir, Turanı görməlidir. Allah Jirinovskiyə Turanı görməyi qismət eləsin. Biz düşmənlərimizə belə ömür arzuluyuruq.